bir baxırsan, bir baxırsan bu ömürdə, bu gün də elə hardasa, hardasa bir umuda suyub qalıb. O gəlməyən, açılmayan sabahda belə öz yerində neçə-neçə, neçə-neçə gün sayıb qalıb. Görən neçə əsrət sayıb, neçə qəm sayıb. Sulu gözlü buludların yağış altında. Yavaş yavaş yoxa çıxıb itib beləcə, bir həsrətin o qıyğacı baxış altda, itib belə, gedib belə uzaqlar kimi, ha çağırsan, ha səsləsən qayıdan deyil, bu ömür də bir bir kəpənək qanadı imiş. Kildən deyil, daşdan deyil, qayadan deyil. Bir baxırsan yoxa çıxıb adın, ünvanın. Olanlar yox, əskilər yox, cizgilər yoxdur. Gözlərinə baxmaq üçün güzgü gəzirsən. Ha gəzirsən. Ha gəzirsən. Anlamırsan da. Divarlar var. Hasarlar var. Çərçivələr var. Niyə? Niyə axı bu ömürdə güzgülər yoxdur?